Duanın elə xüsusiyyətlərindən biri insanı Rəbbə çəkir. İnsan çünki özünün acizliyini duyur, ondan sonra deyir, ya Rəbbəna bizə kömək elə, Rəbbəna bizə kömək elə. Baxın, Rəbbəna o kilit nöqtədir də, dünyanın ilişdiyi nöqtədə də Rəbbdir də. İnsanlar Allahı qəbul eləyir. İstisna bir qrup insanlar ki, deyir ki, yox, hər halda. Olan da biraz fitrəti, düşəndə zəlzələyə, o aləm deyəndə bir-birinə görsən, içim inşallah, maşallah deyir. İçində nəsə oyanış yaranır. Allahı qəbul eləyir, Xaliqi qəbul eləyir. İlişdiyi nöqtə nədir? Rəbbdir. Rəbb nədir? Yəni, mənə qarışma da. Rəbb yəni işlərimizə qarışan. Rəbb yəni bizə xətt verən, yol göstərən. Rəbb yəni bizə istiqamət verən. Belə et, belə etmə. Rəbb yəni bağban. Rəbb yəni tərbiyə eləyən. Rəbb yəni bizə proqram verən. Rəbb budur. Proqram verib bizə. Yəni elə belə yaradıb atmıyor bizi. Necə ki, heyvanlara verib. Allah Quranda bir dənə maraqlı ayələrdən biridir. Baxın, Ən'am surəsində deyir ki, وَمَا مِنْ دَبَّةٍ فِي الْأَرْضِ وَلَا تَائِرٌ يَطِيرُ بِجَنَاحَيْهِ إِلَّا أُمَمٌ أَمْثَالُكُمْ. Deyir, heyvanlardan Allah danışır. Deyir, onlar da bir, sanki bir ümmətdirlər. Ümmət, yəni adı insanlara deyirlər axı. Onun təfsirində izahlar verilər, deyirlər. Yəni, necə insanlar Allah müəyyən bir yol göstərir həqiqətə yetişmək üçün, haqqa yetişmək üçün, məqsəd təyin eləyir, hədəf təyin eləyib. Heyvanların içində nə var? Sanki bir proqram var, bilirlər. İnstinkt olsa belə, yollarını bilirlər, neynəmək lazımdır, onu bilirlər. Müəyyən qədər az dozu şüurları var, diqqət edirsiniz. Müəyyən qədər az dozu şüurları var. Hə, o həddə deyil ki, onlara ilahi buyruq gəlsin, hökum gəlsin. O həddə deyirlər, peyğəmbər gəlsin. Amma müəyyən qədər şüurları var. Deməli, onlara Allah deyir ki, onlara da müəyyən qədər şüur vermişəm. Onların da məqsədi var, onların da proqramı var, instinkt olsa da belə. Hətta sonradan buyurur ki, onlar da həşr olacaqlar. Həmən surənin sonlarındadır, ayənin sonlarındadır. Deyir, onlar da qiyamət günü həşr olacaqlar. İndi onların həşri nədir? İnsanlar həşr olurlar. Yəni, Rəbb heç belə çıxmasın, heyvanı unutmayıb. Onun içində də bir nə qoyub, bir qaydalar qoyub, bunu belə et, instinkt olsa o addım atır və hərəkət eləyir və s. Yaxşı, baxsan, məsələn, bir heyvan görsən, yırtıcı heyvanı birinci dəfə görəndə də yenə qaçır. Bir var, məsələn, bir dəfə ona hücum eləsə, ona, yox, elə birinci, bunu kim öyrədib ona? Bu dərk onda hardan, az da olsa, bu şur, bunu Allah neyib ötürüb ona. Yəni, ona da nə verib, Rəbb heç onu da unutmayıb. Rəbb əgər onu unutmayıbsa, heç bizi də unutmaz ki. Bəşəri yaratdı, atdı kənara. Bax, burada artıq bəşəriyyət neyir? Bu ilişdiyi nöqtədir bəşəri. Şeytan ilişdiyi nöqtə budur. Allahın rububiyyətinə toxuşdu. Allah dedi, ona səcdələ dedi, o da onu eləməyəcəm. Yəni, mənə Rəbbli eləmə. Kobud versiyası buydu. Yəni, sən bildiyi də yaratmışsan, çox sağ ol. Mən inəməklə, böyülü eləmə. İnsan ki, gəlir bu nöqtədə dayanır, yəni sanki Allah, Rəbb demək Allaha, yəni Allahın böyülüyünü qəbul eləməkdir artıq. Xaliq kəlməsi o qədər də deyil. Rəbb kəlməsi daha artıq, yəni mən acizliyimi qəbul elədim, sən mənə böyüyümsən. Sən nə düşən odur, ona görə səndən istəyirəm. Və müstəqil qüdrəti səndən bilirəm, gücü səndən bilirəm, hər şeyi səndən bilirəm. Tərbiyə eləyənim sənsən, bağbanım sənsən, mürəbbim sənsən, mənə böyüdən sənsən. İndi mənə qoyma da belə qalım. Qoyma da belə qalım, qoyma quruyum. Mənə suyumu ver. Mənə axır nəsə qol budağım kesilməlisə kes. Mənə ehtiyacım var, şuamı ver. Rəbbim sən deyilsən. Onu gətirir mərkəzə Rəbb kəlməsini. Aydındır. Allah bunun üstə çox dayanıb.